Hörmətli qonaqlar, xoş gəlmisiniz bugünkü məclisimizə. Kəvab qanlı, igid canlı gələk. Kəvabçı qardaş Agəm, ərin var olsun, yorulmayasan. Əlləriniz var olsun, qardaşlar. Özüm eytəşdi. Sağ olun, deyə qardaşlar, sağ olun. Deyir, yarpalı test olar, tənhalasın. Arpası yoxsa, necə sözlər? Meşələr sultanı, meşələr şahı, aslanın özü də tənha olmaz. Od vurmasa, qavda su daşa bilməz. Quş da, tək qanatla dağ aşa bilməz. Kösün ikisi çöldə alışar, tək kösü ocaqda alışa bilməz. Ay süpü, ay zaman, düğün doğdu, sözle, şeyle, ben deyim, siz deyim, bir yorulmasın. Yorul, yorul başıma dostlar, benim bir günümde sessiz olmasın, sağ olun.